canın milli folklorunun əsas hissələrindən biridir və tarixən Azərbaycanda formalaşan milli rəqsilərimiz bütün dövrlərdə insanlarımızın gündəlik həyat tərzində eyni zamanda mədəni dəyərlərimizin inkişafında müstəsna rol oynyubdu. Və bu gün qloballaşan dünyada üzləşdiyimiz informasiya bolluğu, çoxsaylı informasiyaların həyatımıza daxil olması bizi bir çox hallarda milli dəyərlərimizdən, milli mənəvi və mədəni dəyərlərimizdən uzaqlaşdırır. Xüsusən də gənclərimizin bu sahədəki vəziyyəti ümumilikdə ürəyə açan deyil. Onların istər milli musiqilərimizə, istər milli rəqslərimizə, istərsə də digər milli dəyərlərimizə olan münasibəti cəmiyyət olaraq bizdə ciddi narahatlıq yaradır. Son vaxtlarda biz toy mərasimlərində, müxtəlif musiqi ilə tədbirlərdə bir mənzərəyə şahid edirik. Milli rəqslərimizdən daha çox əcnab rəqsələrə üstünlük verilir. Xüsusən də Cənubi Amerika rəqslərinin, İspan rəqslərinin bizim artıq necə deyirlər, o rəqslərimizi bu və ya digər formada kənara sıxışdırması halları diqqətdən qaçmır. Bəs biz nə etməliyik ki, bizim milli rəqslərimiz, eyni zamanda bizim milli folklor nümunələrimiz gənclərimizin arasında daha çox yayılsın? Təbii ki, bu gün gənclərimizin bu istiqamətdə maarifləndirilməsinə və onların düzgün yönləndirilməsinə ciddi şəkildə ehtiyac var. Əgər bu gün hər hansı bir gənc milli rəqslərimizi mənimsəyibsə, o rəqsin təbliğ istiqamətində bu və ya digər formada hər hansı bir fəaliyyət sərgiləyirsə, təbii ki biz bunu mütləq alqışlamalıyıq. Elə indi təqdim edəcəyim qonağımız da gəncdir, eyni zamanda Azərbaycan rəqsləri, milli rəqslərimizin bu və ya digər formada təbliğini həyata keçirir. Və istəyərdim vaxt itirmədən qonağımızı sizə təqdim edim. Qonağımız Yevlax şəhərində yaşayan, fəaliyyət göstərən Rəqqas Mir Musa Rəfiyevdir. Hoş gördük. Sabahınız xeyir olsun. Əvvəlcə istəyərdim, eee, qısacə olaraq özün haqqında bir məlumat verəsən və bu gün bir rəqqas kimi necə oldu ki, sən üst tuttun bizim, belə deyək, rəqslərimizin təbliqinə eyni zamanda bir rəqqas kimi fəaliyyətini gündəmə gətirdin. Çünki gənclərimiz daha çox başqa sahələrə, necə deyirlər, meyl eləyirlər, daha çox fərqli sahələrdə çalışmağa üstünlük verirlər və daha çox qazanc əldə olunan sahələrə başvururlar. Buyur. Salam, sabahınız xeyir. E, mən də sözə təşəkkürümü bildirirəm dəvətiniz üçün. E, mənim adım Əmir Məhsə, e, Universal Express qrupun rəhbəri, rəhbəriyəm e, və artıq 3 ildir ki, Yevlaxda fəaliyyət göstərirəm. E, hər bir Azərbaycan gəncinin borcudadır ki, öz ə e, milli dəyərlərini, milli mədəniyyətini e, özündən sonra gələn gənclərə, özündən sonra gələn nəsillə təbliğ edəsi. E, mən rəqsə uşaqlıqdan həvəsim var idi. Yəni mən bunu e, fikirləşdim ki, artıq bunu bir peşəyə çevirmək vaxtıdır. Rəqsə həvəsim e, ən çox nədən yarandı? E, artıq belə deyim, televiziyalarda falan baxırdım, e, internetdə baxırdım. Ən çox milli rəqslərimizə marağım vardı ə e, baxırdım milli rəqslərimizə və ordan həvəsim yarandı. Və mən də qərar aldım ki, e, artıq mən bununla daha ciddi şəkildə məşğul olmalıyam. Artıq e, belə deyim, sizin də vurğuladığınız kimi bizim milli rəqslərimiz e, nəyin ki, artıq sosial şəbəkələrdə, artıq toylarda, yer şənliklərində e, bəzi yerlərdə artıq unutulur. E, bəs bayaqı rəqslər artıq gündəm halına alıbdı. Rəqsin e, belə deyim əsas məhnəsi idi. Mahnısını e, düzgün seçmək lazımdır birinci növbədə. Və e, rəqsin e, kökünü dəyişmədən onun hərəkətlərini təbii ki də e, kökünü dəyişmədən dəyişmək olar. Amma e, sırf bizim milli mahnalarımızla e, rəqs eləmək olar. Ə, sənin sırf təhsil aldığın istiqamət, təhsil aldığın peşə rəqs, musiqi sahəsində yoxsa başqa peşənin sahibi sənsə əslində? Xeyr, mən ə, özüm universitetə toxuyuram qəv şəkildə, amma sadəcə olaraq həvəsim bu işə qarşıdır. Rəqsə olduğu üçün rəqslə məşğulam. Və düşünürsən ki, elə karyeranı da bu istiqamətdə quracaqsan. Yəqin ki, artıq qərar qəbul edə bilərsən. Baş bu gün e, sənə müraciət edən, rəqs öyrənməyə çalışan insanların arasındakı yaş kateqoriyası necədir? E, ən çox 6 yaşdan 12 yaş arasındadır, yəni uşaqlar arasındadır. E, Böyüklər arasında yəni e, azdır. E, ən çox belə deyək, e, o sosial şəbəkələrdə baxırlar valideynlər falan. Yəni istəyirlər ki, uşaqları 6 yaşdan 12 yaş arası olan uşaqlar o formada rəqs eləsin. Bu gün daha çox hansı rəqsələrə tələbat var? Yəni sənə müraciət edən şəxslər fərq eləməz, gənc olsun, orta yaşlı olsun, çünki son vaxtlar hətta düzdür, bu məsələdə qadınlar biraz kişilərdən döndü də, qadınlar daha çox maraq göstərdilər ki, getsinlər, yəni yaşın fərqinə varmadan gitsinlər, öyrənsinlər və toyda daha yaxşı rəqs edəslər. Sonradan onlar videolarını çəksinlər və sosial şəbəkələrdə paylaşsınlar. Yəni özlərini hardasa müəyyən mənada bir sosial şəbəkə fenomeninə çevirmək kimi bir düşüncədə də olanlar var. Eee müraciət edənlər arasında e, artıq son zamanlarda o sosial şəbəkələrdə yayılan bayağı rəqsləri gəlir ki biz öyrətdim bu rəqsi, yəni, bu bu, bizi, bu rəqsi, yəni belə deyim, rəqsi tədris elleyəndən çox şialslıdır. Şey Yəni sən bunu etməyə də bilərsən, edə də bilərsən. Amma yəni, yəni ən azından qarşıdakını anlatmalısan ki, sənin həyat tərzinə, sənin yaşına, sənin o, o belə deyək, qatılacağın o məclisin mühitinin, Ortamı. mahiyyətinin, ortamına uyğun deyir. Yəni bir yönləndirmə çox vacibdir. Bəli. E, yəni e, biz milli rəqslerimiz bizim həqiqətən e, tarixi çox qədimdir. E, artıq belə deyim, bu sosial şəbəkələrdə bu rəqsləri yayılandan bəri bizim milli rəqslərimiz, yəni demək olar ki, artıq belə deyək, e, istənilmir. Amma biz bu gündə e, bu istiqamətdə çalışırıq ki, öz milli rəqslərimizi, yəni daha çox milli rəqslərimizi təbliğ edəyək. Nəinki o bayağı rəqsləri. Ümumi sə, bax bu gün o müraciət edən şəxslər sənin yanına gəlib rəqs öyrənmək istəyən şəxslər e, daha çox hansı rəqslərə üstünlük verirlər. Deyək ki, bu gün təbii ki, Azərbaycan çox millətli ölkədir. Bizim ölkəmizdə digər demək etnik xalqların nümayəndələri də yaşayır və son zamanlar biz daha çox rast gəlirik ki, bizdə deyək ki, Dağistan xalqlarının, yəni Qafqazın digər xalqlarının rəqsləri də artıq ona meylliliyi artıbdı. İndi biz Qafqaz xalqıyıq, təbii ki, bizim bir ortaq dəyərlərimiz var. Bu başa düşüləndir. Amma xaricdən bizə axın eləyib daxil olan o sosial şəbəkələr üzərindən artıq bizim həyatımızın bir hissəsinə çevrilən çoxsaylı rəqsələr var və eyni zamanda hətta bəziləri bu rəqsləri qatıp qarışdırıb eliblər bir xıdır nəbi xərşili. Deyək ki, yarı Avropa, yarı İspan, yarı nə bilim Qafqaz qatıp qarışıblar, məzəli bir şey ortaya qoyublar. Bax, insanların tələbatının rəqslərədir. Gəlib səndən nəyi soruşurlar? Deyirlər, mənə hansı rəqsi öyrət və ya təraz bir TikTok-da və ya hətta bir sosial şəbəkədə hansısa bir rəqsi mi sənə göstərirlər ki, bax bu ritmin üstündə mən öyrət. Necədir onların yanaşmaları? ən çox e, gələn valideynlər məsələn e, gələn nənkä validinin ümumiyyətlə rəqsə müraciət edən insanlardır. Yəni TikTok-da həmin o videoları görüb gətirib göstərilər ki, elə bir rəqs istəyirik. E, yəni o kurslardan kursa fərqi var. Məsələn elə bir kurs var ki, e, sırf milli rəqslə keçir. Elə kurslar da var ki, e, həm milli, həm xarici, həm e, belə deyək də, həmin o Dağistan e, ləzincarı rəqsləri də keçirlər. Ə e, bizdə ən çox e, Dağistan ləzinka və milli rəqslərimiz. Yəni, ən önəm verdiyimiz milli rəqslərimizdir. Amma hal-hazırda e, rəqs kursları üçün müraciət edən insanların çoxusu həm yaş kateqoriyası azdı. Baq qeyd etdim ki, 6 yaşdan 12 yaş arası. Ki istəyirlər ki, e, yəni ən azından uşaq toyda əlini qaldırıb ye, rəqs eləsin. Yəni belə deyim də biri var məsələn rəqslə tam ciddi şəkildə məşğul olmaq. Hə, belə qonşumun yəni... uşağı toyda qəşəng günüb, mənim də uşağım mütləq hə. oynamaya bacarmalı. O, o fikirlə, o fikirlə yaşayırlar. Hə. Biz e, Azərbaycan rəqslərinə diqqət yetirsək, görərək onun ritminə görə üç yerə bölünür. Aram rəqsələr, ağır, bir də yüngül, yəni şən rəqsələr. Bax bu gün e, sənin müştərilərin, sənə müraciət edənlər daha çox hansı o hərdim qrupnəmirə GT ilə və konkret olaraq öyrətdiyin hansı rəqsələr var? Mən istəyirəm ki onları adlı şəkildə sayasan və həm də biz bu imkandan istifadə edib bir də insanlarımıza çatdıraq ki, məsəl üçün bax bizim milli rəqsimiz var. Nə əlbəttə ki, Turac, Mirzə və s. də bir neçələrini sadalaya bilərik. Daha çox istərdim o məsələlərə də bir diqqət yetərsən və bizim izləyicilərimizi məlumatlandıraq. Mənim özümün də yəni böyük marağımda olan e, yəni sürətli rəqsləri, yəni biz buna ritm deyirik şən ritmik rəqs. şən ritmik rəqslərdi. Ən çox maraq göstərdiyim də odur. Yəni hal-hazırda da e, milli rəqsə müraciət edənlərin də yəni marağı rəqs e-bələdiyyə e, çevrəsindədir. Sə bugün e, milli rəqslərimizin təbliğə baxımından sən hansı addım atırsan, ora gələn gənclərə heç olmasa bizim milli rəqslərimizin adlarını, onların deyək ki, oyun üslublarını hansısa bir formada çatdırırsan, yoxsa elə valideyn gəldikcə yox, mənim uşağıma tutaq ki, bu 3 dənə rəqs adı sayır, deyək ki, mütləq sən bunları öyrətməlisən və bu 3 ritmin üzərində bu öyrənməlidir. Hər hansı bir formada onları məlumatlandıra bilirsənmi bizim milli rəqslərimizin adları ilə bağlı? bazarda bazardığımız qədər bəli. E, yəni ən azından o istək həmen o bayağı rəqsə olsa da, e, məsəl üçün bir uşaq e, bir uşağa məsələn o rəqs öyrədiləndə qraq 3-4 e, qrupa gəlir həmen dərsə. O qrupa sırf milli rəqslənm məşğul olan qrup va, yəni mən həmen uşaqları saxlayıram ordakı. Yəni baxın, yəni bizim milli rəqslərimiz var. Bizdə e, belə deyək Çox adam məsələn şələqoy rəqsinə şalaxo deyirlər. Əslində yəni bu səhvdir. Onun adı şalaxo deyil, şələqoy rəqsi. Şələqoy rəqsi. Bizim milli rəqsimizdir. Bu gün onu az qala gürcü rəqsi kimi hər, hər birimizin arasında yaymaqdadılar. Bəli. E, rəqslərimizin adını da çoxsunu. Yəni səf elə olaq ki, səf vurğuluyorlar. Rəqslərimizin çoxsunu, milli rəqslərimizin çoxsunu, səf rəqsi eləyirlər. Yəni e, inşallah ki, bizim də yəni Məqsədimiz ondan ibarətdir ki, e, nəinki Yevlaqda, ümumiyyətlə bütün Azərbaycan da e, ancaq milli rəqslərimizi təbliğ etmək. Mənim bir vətəndaş kimi özümün apardığım müşahidədən gəldiyim bir qənaət var. Və bu gün bizim, e, deyək ki, harasa gedib rəqs öyrənən, hiss edirsinizsən ki, artıq bu hardasə gedib öyrənibdir, yəni müəllim yanında olubdur. E, toylarda və yaxud da ki müəyyən tədbirlərdə rəqs edirlər. Və orada bir ə, xoşa gəlməz element diqqət çəkir. Bizim gənc oğlanlarımız daha çox xanımların istifadə etdiyi jestlərdən, elementlərdən və əl hərəkətlərindən istifadə edirlər və bu heç də xoşa gələn bir hal deyil. Bax bu istiqamətdə sən nə düşünürsən və yoxsa ki, o istiqamətdə müşahidələrindən gəldiyin bir qənayət varmı ki, biz bu uşaqlarımızı sözün əsl mənasında kişi kimi rəqs eləməyə öyrətməliyik. Ümumiyyətlə Azərbaycan rəqsində e, xanımların özünə məxsus rəqsləri var, xanım hərəkətləri var. E, kişilərin isə kişi hərəkətləri e, və özünə məxsus kişi rəqsləri var. E, mən belə bir misal çəkə bilərəm ki, naz eləmə rəqsindən misal çəkə bilərəm. E, Hal-hazırda bizim toylarda, yəni düzdür, az istifadə olunur həmin o musiqi. Amma e, Çox adam onu səf rəqs edir. Naz eləmə adı üstündə e, xanım bir bəyə naz eləyir. Yəni rəqsin elementlərində də var. Xanım e, öz belə deyək də e, naz ilə rəqs etməlidir. E, bunu hal-hazırda bizim toylarda artıq e, naz eləməni elə bir formada oynayırlar ki, yəni e, bizdən sonra şəxsən bizdən sonra gələn gənc nəsil onu yəni düzgün şəkildə başa düşmür. Yəni hal-hazırda biz belə deyək də internet dövründə yaşayıırıq. Ən azından e, bu bir e, kursda təbliğ olunmasa belə, yəni e, gənclər bunu internetdən girib baxa bilərlər. Həmin o rəqslərimiz, bizim milli rəqslərimizə baxa bilərlər. Mir Musa, sən e, öyrətməzdən öncə vizual olaraq heç olmasa bizim rəqslərimizi hansısa bir monitorda onlara beldir əkslərimizi oynayan bizim kifayət qədər yaxşı rəqqaslarımız ol. İstər kişi, istərsə xanım rəqqaslar olub. Heç olmasa onların görüntülərini bir monitorda onlara ə, belə deyək, görüntü olaraq, vizual olaraq nümayiş etdirirsənmi? Və təbii ki, sən özün artıq praktik olaraq onu həyata keçirəcəksən, amma ən azından onu bir monitorda nümayiş etdirməklə həm o rəqsin elementləri Nədir? Milli rəqsimiz necə oynanmalıydı? Bax, o, o tip addımları necə atırsan, yoxsa konkret olaraq öz e, metodqanı tətbiq edirsən? E, belə deyək, o bizim zalımızın e, yəni şərə... i̇mkanlarına, imkanlarına baxır. baxır. E, təbii ki, olsa daha yaxşı olar. E, amma biz 10 milli rəqsi belə deyək, keçməmişdən qabaq, yəni təbii ki, biz onların bütün elementlərini, yəni orada necəki var, ordakini necəki var, yəni onu biz e, bilirik və necə biliriksə, yəni orada ikinci necə var, e, tələbələr də o formada tədris edir. Və e, son dövrlərin dəblərindən biri də yeni evlənən küçlüklərin toya qədər olan bir e, belə deyək, hazırlıq mərhələsidir. Çünki e, çox güllüklər artıq müraciət edirlər ki, biz toyumuza qədər hazırlaşmalıyıq, toyumuzda daha yaxşı rəqs etməliyik, toyumuzun daha şən əhval-ruhiyədə keçməsini öz töfəmizi verməliyik. Bəs belə müraciətçilərin olurmu? Əgər olursa, onlar daha çox nələri istəyirlər? Tanqodan, lambadadan belə şeylər istəyirlər, yoxsa heç onsa milli rəqsimizi istəyənlər var? Ə ən çox bəli, bəygəlin rəqsləri üçün müraciət edən olur. Ə amma ən çox məsələn müraciət edəndə vasi rəqsləri üçün müraciət eləyirlər. Toyda vasi rəqsü, yəni e, o da bizim sosial şəbəkələrdən asıldı. Yəni e, Məsələn, bizi o vasi əvəz eləyəcək bizim rəqsimiz yox, çox vastan daha ə, türklə demiş, qəli təli olsun, daha diqqət çəkən olsun, daha estetik olsun, daha insan ruhuna oxşuyan olsun. Onu biz hansı rəqsimizlə əvəz eləyə bilərik ki, bizim bu vas tango xəstələrimiz heç olmasa e, bir qədər azalsın. Var təbii ki, elə rəqslər var. E, özündə rəqsi var. Yəni qaydası ilə oynanılsa, hə. qaydası ilə oynanılsa, təbii ki, e, qıraxdan baxan insanları cəlb eləyir. E, məsələn, sırf xanımlar üçün bir dən e, müraciət edən tək belə deyir də bəyəgənlə olmur. Yəni e, xanımlar da rəqs, məsələn, qurmaq istəyirlər hansısa bir toy şənliyinə. E, məsələn, deyirlər ki, bizə xarici rəqslərdən flash mob qur, popüler rəqsləri qur. Yəni Məsələn, biz biz də onu əvəz eləyəcək e, lirik rəqslərimiz var. Qaval rəqsi var məsələn, Azərbaycan milli rəqsidir. E, o insanların istəyinə baxır təbii ki. Və e, bir amil hesab edirəm ki, rəqsin istər ifasında, istər rəqsin öyrədilməsində çox önəmli amildir. Bu rəqsdə istifadə olunan melodiyalar və alətlərdir. Bu gün nə yazığı ki, bizim bütün musiqilərimizi bir alət bərbad günə qoyubdu. Bu bizim musiqimizi az qala sintezleyən sintizatordu. Hər şeyi sanki cəmliyibləri onun içərisində proqramlaşdırırdı. Düyməni vurdu, çəkidir oturur qıraqda və demək olar ki, həmin o musiqinin ritmi, onun notu, onun bütün o belə deyə, əhəmiyyətli e, tərəfləri hamısı itbata düşür. Amma bizim milli rəqslerimiz vaxtilə xüsusi çalğı alətləri ilə, deyək ki, zurna ilə, balabanla, dəf ilə, nağara ilə eyni zamanda <coughs> digər deməli hətta sazandlardan ibarət bir qrup olurdu. Onların vasitəsi ilə təqdim olunurdu. Bəs bu gün necə? E, səndən e, o rəqsi öyrənməyi istəyən adamlar o alət seçimində, musiqi seçimində, o ifa seçimində nələrə üstünlük verirlər? E, heç olmasa bizim milli, e, deyək ki, alətlərimizlə, milli, milli çalğı alətlərimizlə ifa olunan tərzi istəyirlər, yoxsa elə sintizatordan son vaxtlarda dəbə minibdi bir dənə bir yəchəyi asırlar boyunlarından danqa drum bütün toyda oturanların da sinir sistemini nazqala pozu və bunun da adını qoyurlar ki bu rəqsdir güyə ki bu toy əşənnlik qatdı hə yenə də burada qonuşumdan geri qalmama prinsipi bizim qonuşumuz gətiribdi o bilmirəm onun adı da yadımdan çıxıbdı hə dabul hə gətiriblər hə danbadrum bundan güyə ki şən olacaq güyə insanlar bundan hansısa bir formada bir mənəvi rahatlıq tapacaqdır amma bir qədər vərəhtləsək, bizim milli filmlərimizdə də var. Eyni zamanda bir çox arxiv video materiallarda da var ki, çox gözəl şəkildə bir zurna, onun belə deyək, o züy tutan deyil, onun əlavə köməkçi ikinci zurnanın və bir də bir nağaranın olması və hətta ona bir qarmon da əlavə olmasa çox gözəl, ritmik, eyni zamanda da insanın ruhunu oxuşa biləcək bir ifa olur. Səndə necədir? Nə istəyirlər? sintza atırlış deyirlər yoxsa bizdə ən çox e, gələn tələbələr e, ritm rəqslərinə daha çox meyl edirlər. Mənim özümün orada nağaram var. Yəni e, canlı toyda da canlı nağara da, yəni o tərzdə rəqs edirlər və e, belə də toya hazırlaşmamışdılar. Ümumiyyətlə yəni hansısa bir e, aktiviteyə hazırlaşmamışdılar. Qabaq mən təbii ki, hərəkətləri öyrətdəndən sonra həmin o hərəkətləri canlı nağara üstündə məşq eləyirik. Sonra isə hazır mahnılar üz üzərində məşq eləyirik. Zaten bizim toylarımızda da o rəqsləri peşəkar səviyyədə ifa edən çox az sayda çalıcılarımız var. Onlar da yenə həmin o fonoqrama xəstəliyi, gəldilər bir diskdi, nə bilim, flash kartdı vurdular ora yazılmış bir hazır musiqidir və sazəndlər işlərini bitmiş hesab edirlər. Elə bu yerdə mən istərdim bizim rejissorumuzdan xahiş eləyək bizim Azərbaycanın milli filmlərində və o milli musiqimizin əks olunduğu bir epizoda diqqət yetirək. Bir qayıdaq, necə deyirlər, o keçmişə. Əslində isə o keçmiş bizim üçün bu gün əsl yenilik olmalıydı. Ona görə ki, onlar bizim milli ruhumuzun, bizim genetik kodumuzun daşıyıcısı olan dəyərlərdir. Buyurun izləyək. Mənim havamı çal. Heyvəgülü. <laughs> Bəli, bizim bu gözəllikdə olan milli mənəvi dəyərlərimizi özündə necə deyirlər o yaşayan belə bir filmlərimiz vardı. O filmlərimizin içərisində bu musiqilərimizi də yaşardırdıq. Bəli, biz Sovet dövrünə həmişə qamçılamışıq, tənqid eləmişik. Amma baxın, Sovetlər dövründə çəkilmiş bir film, Mehman filmindən bir epizoddur. Bə bu filmdə Azərbaycan musiqisinin, Azərbaycan riyaksinin, Azərbaycanın mədəniyyət nümunəsinin görün nə qədər gözəl şəkildə ifası var. Gözəl şəkildə təqdimatı var. Biz bu gün müstəqilik, biz bu gün hər şeyimiz var, amma nədənsə o dəyərlərimizə sahib çıxmaq istəmirik. Düzdür. Biz tez deyəcəyik ki, ay dünya inkişaf eləyir, sürətlə informasiya texnologiyaları, kommunikasiya inkişaf elir, biz də onun xarına düşmüşük, amma gəlin baxaq. O əslində bizə informasiya kommunikasiya texnologiyalarını ixrac edən ölkələrin özləri öz milli musiqilərini, öz milli dəyərlərini, öz milli geyimlərini yaşadırlar. Bunu İngilis edir, Yapon da edir, Amerikalı da edir, Norveçli də edir, hər birisi. Amma biz əslində o pis axına qoşulmuşuq. Və bu gündə o axının içərisində öz dəyərlərimizi itirməkdəyik. Necə düşünürsən? Biz öz milli rəqslərimizə tam şəkildə qayıda biləcikmi? Biz öz gəncliyimizi özümüzün milli mənəvi dəyərlərimizə, milli mədəni nümunələrimizə yönəldə biləcikmi? Hər bir <coughs> e, Azərbaycan gəncinin e, öz vəzifə borcudur ki, öz xalqının milli dəyərlərini, milli mədəniyyətini qorusun, saxlasın. Artıq bilirsiniz, e, bizim e, düşmən qonşumuz e, bizim nəinki e, torpaqlarımızı işğal elmişdi, hətta mətbəximiz, milli mətbəximizdən tutmuş rəq artıq rəqs rəxslərimizdən mahnılarımıza kimi oğurlamışdılar. E, amma e, biz onlara özrə e, belə dəstəklərimizlə, öz çıxışlarımızla sübut elədik ki, e, bu rəqslər bizim öz rəqslərimizdir və bu Azərbaycanda yaranıbdır. Bu gün e, sən artıq bir peşəkar olaraq seçmisən, e, bu istiqamətdə fəaliyyət göstərirsən, bəs özünün inkişafı üçün, özünün püxtələşməsi üçün, özünün o akademik biliklərə yiyələnməsi üçün hansı addımlar atırsan? Çünki sən daha çox bilməlisən ki, həm qarşındakı, sənin yanına gələn insanları, həm də milli nöqteyi nəzərdən görəldə biləsən, onları məlumatlandıra biləsən və burada iki misiya düşürsən çiyinə. Təbii ki, birində öyrətmək birində, yəni o rəqsi necə ifa eləmək lazımdır. Onun yedidir ki, o milliliyi onlara çatdırmaq. Əgər e, bunun ikisini paralel aparmaq istəyirsənsə, təbii ki, sənin öz biliklərini genişləndirmən, özlərində işləmən vacibdir. Hansı addım atırsan? E, i̇nşallah 2024-cü ildə e, Bakı Xaloqrafiya Akademiyasına imtahan verəcəm və inşallah e, ora qəbul olub oranı oxuyub bitəndən sonra Azərbaycan Məqsədim Azərbaycan Dövlət Rəqsənsamında çalışmaqdır. Artıq onu qarşılanan məqsəd qoymusan. Təbii ki, biz sənə bu istiqamətdəki fəaliyyətində uğurlar arzulayırıq və bizim əslində gözləntimiz, istəyimiz və arzumuz ondan ibarətdir ki, bu gün sənin timsalında bizim gənclərimiz bizim milli musiqilərimizi bilsinlər, öyrənsinlər, milli rəqslərimizə sahiblənənlər və o milli rəqslərimizin ifasını da məs milli çalğı alətlərimizin üzerindən öyrənsinlər. O ifalarını, o rəqslərini məsəl milli çağı alətlərimizin ifasının üzərində qursunlar. Yəni bu gün e, biz e, yenə deyirəm, baxırıq, görürük ki, e, çoxlu sayda başqa ölkələrin musiqiləri artıq daxil olubdur bizim e, o həyatımıza, o mədəniyyətimizə və bizim o dəyərlərimizi sıxışdırıbdır küncə. Necə deyirlər, biz yerimizdə çabalamaqla məşğuluq. Təbii ki, burada mətbuatın da üzərinə çox yük düşür televiziyaların üzərinə çox yük düşür və eyni zamanda bizim <coughs> məktəblərin üzərinə çox yük düşür. Çünki bizim orta məktəblərdə musiqi fənləri tədrisi olunur, amma nə yazığı ki, bu gün o musiqi fənlərinin tədrisindəki vəziyyət dəyər açan deyil. Çünki səhəllər <coughs> axırıncı saatlara və axırıncı saatda yorulmuş müəllim, yorulmuş şagird <coughs> heç kim daxil olub sinifə musiqini öyrətmək istəmir. Baxmayaraq ki, kitablar var, o kitablarda nəzər biliklər var, dək rəqslərimiz haqqında, onların <coughs> ifa formaları haqqında, hətta ə, müəyyən bəstəkarların ə, ə, əsərləri ki var onların haqqında. Məsələn, Üzeyir Hacıbəyov Azərbaycan musiqisinin inkişafı üçün xüsusi xidmət göstərən bir nömrəli şəxsdir. O hətta özünün ə, böyük musiqi əsərlərində, simfoniyalarında, istərsə də operattalarında, bütün janrlarda yazdığı əsərlərin hamısının içərisinə bizim milli musiqisinin çalarlarını qatıbdı, milli rəqslərimizi qatıbdı. Bax, bu baxımdan e, sən necə düşünürsən? Biz e, daha nə etməliyik ki, o milli musiqimizə, milli rəqslərimizə sahib çıxaq. Onu yaşadaq və sənin də bayaq vurğuladığın kimi bundan sonrakı nəsillərə ötürək. E, biz təbii ki, birinci növbədə biz onu özümüz qoruyub saxlamalıyıq və e, Bu şeylər milli rəqslərimizin və milli musiqilərimizin daha çox inkişafından ötür. Biz bunu biz özümüz yaymalıyıq. Biz özümüz təbliğ etməliyik milli rəqslərimizi, milli musiqilərimizi. Yaxşımayan da insanların özlərindən bir fərdi olaraq şəxsi bir tələb gəlməlidir. Tutaq ki, gəlib də toya, deməli də saxla sən o sintizatoru, ifa eləm o sintizatorla. Varsa orada zurna, balaban, varsa orada saz, deməli də nağara ilə bərabər həmin bu musiqini ifa elə. Yəni bizim musiqiçilərimiz də təbii ki, bu məsələdə özlərində işləməlidir. Yoxsa gəldilər, tutaq ki, mən gəlib yaxınlaşmışam, deyirəm ki, e, məsələn, mənə bir innabı rəqsi çal. İfa elə bir innabı rəqsi. Əgər həmin o musiqiçi durub e, gözünü döyüb baxacaqsa, demək bunun öhdə başqa bir bəladır. Bəli, biz e, dəyərli izləyicilərimiz, milli musiqimizi yaşatmaqla bərabər milli rəqslərimizi də yaşatmalıyıq, qorumalıyıq, saxlamalıyıq və gəcəh nəsillərə ötürməliyik. Bizim qaytağı rəqsimiz var, bizim qoçalı rəqsimiz var, bizim minnabı rəqsimiz var, bizim misir rəqsimiz var, bizim <coughs> naznası rəqsimiz var. Bizim gələnəksəl dəyərlərimizdən yaranan, gələn vağsalı rəqsimiz var. Niyə biz bu gün vas tanqıları daşımalıyıq toylarımıza? Niyə? Bu gün deyək ki, Braziliyalı, bu gün İspan, hansısa bir şərq rəqsini, bir türk rəqsini, bir Azərbaycan rəqsini öz toyunda İfoya ritmi oynayırıq onu. Ona reaksiya verirmi? Həmin olun ki, bəlkə də 100 min, 100 min toy sıralaması olsa, onun içərisində birinə rast gəlmək olar və yaxdakı olmaz. Əgər varsa da, onda əmin olun ki, həmin o ispanın və yaxdakı həmin oyun gedisin. Bu və ya digər formada hansısa bir e, onun o genetikasında bir şəkhxalqının ola biləsin kimi daşıyıcısı var. Hansısa tərəfində bir şəkhxalqlarına qohumluğu var. Amma ümumilikdə onlar özlərinin milli rəqslərini necə skotlandlar bu gün milli geyimlərindən tutmuş milli rəqslərinə, musiqilərinə kimi yaşadılar. İngislərlər onu kimi, İtalyanlar onu kimi, e, Braziliyalılar onu kimi, İspanlar onu kimi, hər birisi bunu yaşadır. Biz niyə yaşatmıyaq? Axı bizim musiqimiz də, bizim rəqsimiz də, bizim mədəni dəyərlərimiz də bəşəri dəyərləri özündə əks etdirir. Yəni bizim e, bu gün e, musiqi tariximizə diqqət yetirsək görərik ki, ortada olan milli musiqilərimiz, o folklor nümunələrimiz, şifahi xalq ədəbiyatımızdan qaynaqlanıb gələn o gənənəksəl dəyərlərimiz kiçik məşəbəh əhatə eləmiyibdi. Onların ariyalı çox böyük olubdu. Və bu gün biz sənin musiqilərimizi, istəxaq mahnılarımızı, istərsə rəqslərimizi, o milli rəqslərimizi mütləq yaşatmalıyıq. vurğuladı. Və biz efirdə də izlədik Heyva gülü rəqsini. Bu gün niyə uzundara rəqsi oynanılmasın? Niyə bu gün biz e, tərəkmə rəqsini oynayaq? Niyə bu gün biz cəngi rəqsinə oynamayaq? Niyə? Həmin o xarici rəqslərin hansından geri qalar? Öz ritminə görə, özünün o, o belə deyək, e, o milli ruhuna görə o insanı içdən oynadan nə qədər orada melodiyalar var, nə qədər orada elementlər var. Qat-qat onlardan üstündür. Düzdür, burada ifaçılıq ön plana çıxır. Həmin o rəqsi kim ifa eləyəcək? Bunun özü də çox mühüm amildir. Bir daha vurğulayıram, o rəqslər ki, bizim özümüzün milli çalı alətlərimizlə ifa olunacaq təbii ki, o rəqs mütləq insanın yaxşı mənada sümüyünü oynadacaqdır. Baxın, Zeyir Hacibəyov hələ neçə illər bundan öncə Azərbaycanda Dövlət Mahnı və Rəqs Ansamblını yaratdı. Öz əsərləri ilə bərabər bunu da yaratdı və bu gün bizim Dövlət Mahnı və Rəqs Ansamblı yəni məsəl üzərin əsasını qoyduğu ansambl bu. Bu gün də o yaşayır. Amma biz bu gün televizya ekranlarımızda da o bayağı musiqiləri, o artıq bizim mədəni dəyərlərimizin içərisinə virus kimi yayılmış o xarici musiqiləri kənarlaştırmalıyıq. O zamanlar istər televiziy ekranlarında, istərsə də ə, müxtəlif tədbirlərdə istər xormoniyada keçirilsin, istərsə də am teatrlarda keçirilsin, o tədbirlərin hər birisində də milli musiqilərə üstünlük verilirdi. Bir daha vurğulayıram. Sovetlərin qılincinin başımızın üzərində olduğu bir vaxtda bizim milli musiqimiz o münasibətimiz indikindən 100 dəfə daha artıq idi. Amma müstəqillik, özgürlük, amma bu özgürlüyümüzdən öz dəyərlərimizin inkişafı üçün istifadə etmirik. Bizim də çağırışımız budur. Odur ki, biz milli mədəni dəyərlərimizə sahib çıxmalıyıq, onu yaşatmalıyıq. Bu bizim boynumuzun borcudur. Bu bizim bu dəyərlərimizi digər nəsillərə ötürmə missiyamızdır. Bunu hər birimiz yerinə yetirməliyik. Əli e, Musa, sonda öz yaşıtlarına, bizim gənclərimizə çağırışın sözün nəden ibarətdir? Buyurun. Eee, mən hər kəsə, bütün gəncləri eee çan eee rəqsə həvəsi olan insanları dəvət edirəm ki, öz milli dəyərlərimizi, öz milli rəqslərimizi, öz milli musiqimizi qoruyaq. <coughs> Bəli. Bizim milli musiqimiz həm fərdin keyfiyyətlərini ortaya qoya bilər, milli rəqsimiz. Həmin qadın-ki münasibətlərini ortaya qoya bilər. Eyni zamanda birlliyimizi simvolizə edir yallı rəqsi ilə və bütün mulların hər birisi bizim min illər boyu xalqımızın o e, dəyərləridir ki, bu günə qədər gəlib çıxıbdı. Biz də bu gündən sonra onu qorumalıyıq, təbliğ etməliyik, yaşatmalıyıq və bizdən sonrakı gələn nəsillərə ötürməliyik. Bir daha vurğulayıram. Bu bizim hər birimizin boynunun borcudur. Qutsal borcudur. Müqəddəs borcudur. Biz bunu yerinə yetirməliyik. Hətta bizim rəqslərimiz o qədər zəngindir ki, müxtəlif bölgələrin adları ilə olan rəqslərimiz var. Eyni zamanda insanlarımızın adları ilə bağlı olan rəqslərimiz var. Gəlin bunları inkişaf elətdirək. Gəlin içimizə sızmış o virus qədər təhlükəli olan əcnəbi bayağı musiqiləri təmizləyək çıxaraq, öz musiqilərimizi yaşadaq. Öz milli kimliyimizi formalaşdıraq. Öz milli kimliyimizə sahib çıxaq biz milli mədəni dəyərlərimizi sahib çıxaq, onu yaşadaq. Əks halda qonşularımız həmişə olduğu kimi onları oğurlayacaqlar, özünükləşdirəcəklər və bizim o gələnəksəl dəyərlərimizi kölgə altında qoyacaqlar. Bütün bunların hər birisinin xilası, qarşısının alınması, yaşadılması isə bizim öz əlimizdədir. Dəyərlilə izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah 9-da görüşmək ümidi ilə, sağlamlıqla qalın.